Salam gözəl sentvizləyəcəri, mən Maksud Mahmudov, həmşəkimizin qarşınızdayım. Bu günləri mən elə bir şeyə toxunmaq istəyirəm ki, yəqin ki, Azərbaycandan kənarda köhnə 15 post-sovet respublikasında yaşayanlar və Avropa və dünyanın hər bir yerində yaşayan Azərbaycanlılar, lüboy bir ailədə bu söhbətlər gedir. Mən üzümü tuturam bu kənarda yaşayan yaxşı qardaşlardan, qeyrətcil qardaşlardan uzaq Azərbaycanlılara. Biz kənarda nə vaxta kimi bir-birimizin ayağının altını qazıyacaq? Əziz mənim həm vətənlərim, nə vaxta kimi biri 5 manat pul qazılanda ona paxıllıq eləyəcək? Nə vaxta kimi başqa millətin oğlanlarına deyəcək, ala bunu vur palyezdə girəndə pulu var, ya evini oğurlatdı və yaxud yaxşı qardaşlarımızın nakılqasını verdirəcək. Hamımız eşidirik, görürük. Valla, Azərbaycandan kənarda yaşayan Azərbaycanlılar Heydər Əliyev aeroportuna elə gün yoxdur ki, canazı gəlməsin. Rusiyanın hərbiyyəninlə nə vaxta kimi bir-birinizi qıldıracaqsınız, nə vaxta kimi nakolka verdirəcəksiniz, nə vaxta ki kimi bir balaca yaxşı yerə, bazardakılar yaxşı yerə görə obisini vurutdurub onun yerinə keçəcəksiniz, nə vaxta kimi. Bundan mı siz Azərbaycanda bizim nəslimiz, bizim əcdadımız olan məmləkətin bugünkü günü bu erməni əsilləri, hakimiyyətlərini dəyişmək istəyirsiniz, hə? Bəlkə səhv danışıram. Mən niyə görə bu temaya qayıtdım? Yəqin sabah mənə verəcəklər. Allah Elvin Sayevin də qapısını açsın. Deməli, burada, Ukraynada bir qrup adamlar var ki, hansı Azərbaycanlı türmüyə düşürsə, göy gəlib ona yardım edirlər, ona kömək eləmək məqsədilə yaxınlaşırlar. Bir manatça pul verirlər, çıxardırlar bari, sonra bundan 10.000, 15.000 bellərinə pul yazırlar. Həmin şərəfsizlər, sabah mən o səs yazılarını qoyub, adla qoyacağım ki, Elvini burada Ukrayna səfirliyinə neçə satıblar. Mən biz ki, faktla danışıram. Və mənim Azərbaycana gedmək üçün Ukrayna səfirliyinə nə qədər pul istəyiblər? Açıq iki nəfərin arasında olan danışıb olacaq. 1 milyon dollar. Həmin adam. Mən səs gələndən sonra adımı çəkəcəm. Sabah mənə gələcək o səslər. Buranın xüsusi xidmət orqanı Ezbonun işçisi ilə əlbir olub, məni Ukraynanın Azərbaycandakı səfirliyinə satmaq istəmişsiniz. Utanmırsınız. Ölüb yerə girmişsiniz. Elvin İsayev də Azərbaycanda haqsızlığı görüb, halbuki o kənarda Peterdə yaşayırdı, San Peterburqda yaşayırdı, görüb, bizim bir çoxlarımız Azərbaycanda deyə bilmədiyi sözü o başqa dövlətdən deyirdi. Çünki niyə görə onun qanında, onun qanında əsl Azərbaycanlı qanı axırdı. Eləcə də bugünkü gün istəyir Avropada, istəyir Rusiyanın bir çox yerlərində sözlü deyən Azərbaycanlılar, yaxşı qardaşlar, inanın ki, hamımız bu dəqiqə bu kino var, Məşəli Batdama, harada mı deyir, bir keçiyə satmağa hazırdır. Bəzi adları Azərbaycanlı olub, qanları erməni qanı ilə axanlar, necə ki məni 1 milyona satmaq istəyirdilər. Sabah mən sensasiyasını qoyacam, sabah mən sensasiyon çıxışlar edəcəm. Necə ki mənim qabağıma kağız qoyurdular ki, davay gəl Azərbaycana qarşı böyük təxribatlar elə. Mən gülürdüm. Gülürdüm. Mən Azərbaycan torpağımda böyümüşəm. Mən ürəyim Azərbaycanla döyünür. Bugünkü gün o Qarabağ savaşında balalarımız, şəhidlərimiz Allah qəni-qəni rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Qalanlar da sağ salamat evinə qayıtsın. Mən hər an elə gün olmayıb ki, mən onları görəndə gözüm dolmasın. Məni şantajla təxribata dartmaq istəyən şərəfsiz Ukraynada yaşayan bəzi beqeyrət oğraşlar. Axı, mən hamızın adını çəkəcəm. Uzaqı 2-3 günə oturun fikirləşin ki, Elvini apartdırdınız, Maksudu apartdıra bilərsiniz. Amma bu bizim Azərbaycanın qanında, qeyrətində yaxşı olanlar həddən artırdı. Onların qabağını kesə bilməyəcəksiniz. Ona görə bəsdürün.
başqa-başqa Azərbaycandan məmləkətdə çörək pulu dalıcı kazanmaq gedənlər var. Onların ayağını, altını qazmaq istəyən mındar məhluqlar, kişi kimi yaşayın. Siz maksudu satdınız və yaxud bazarda bir kartuşka satanın yerini göstərdiniz, onu öldürdürdünüz, onu paliyezində vurdurdurdunuz, 5-10 manat pul qazandınız. Həmin pulla arvadlarınızı necə alt paltarı alırsınız ki, halal zəhmətlə aldınız və yaxud üst paltarı və yaxud balalarınıza necə yemək alırsınız? Mən bugün üstü örtülü danışıram. Amma sabah uzağı bilsin. Çox sensasyon faktlarla danışacağım. Həddən artıq. Mən faktlarla danışacağım. Ona görə bizim millətdə birlik yoxdur. Ona görə bizim millətdə, halbuki erməni başqa dövlətdə bir-birinə rast gələndə soruşmur, haradansan, bilənir, hayes, erməniyəm, bizimkər amma, Azərbaycan harasındansan, Lənkəranlısan, dağlısan, məndən Göyçaylısan, Zakatalalısan, bax, bizim emimizi yıxan budur və bizim emimizi yıxan odur ki, balaca bir bazarda polkaya göz dikib, onu başqa bir millətə vurdurur, öldürür ki, onun canavisi Bakıya geçsin, o yer yaxşı yeri gəlib orada otursun. Bununla biz hakimiyyətdə bugünkü gün olan qanı erməni qalı ilə axan şərəfsizləri dəyişə bilmərik. Gərək biz kənarda yaşayan Azərbaycanlılar özümüz bir olaq, belə mundarlardan uzaq olaq ki, sonra Azərbaycana qayıdaq, helə şərəfsizləri hakimiyyətdən uzaqlaşdırıb, o kresloya layiq olan qardaşlarımızı otuzduraq. Bax, mənim sözüm bu. 2 saatdan sonra sübh namazıdır. Allah Taala bütün namaz qılanların namazını qəbul eləsin. Sabah müsəlmanın ən gözəl günüdür, cümə günüdür. Əz müsəlmanlar, əz Azərbaycan xalqı, hamımızın cüməsi mübarək olsun. Sabahki günümüz uğurlu, evimizdə xoş, sevinç sədaları gəlsin. Öpürəm sizi mənim, əziz qeyrətli Azərbaycanlarım. Allah Taala sizi mundar Azərbaycanlardan uzaq eləsin. Sağ olun.